Müğənni Səidə Sultan əslində kimdir? Gəlin daha yaxından tanıyaq. Bu kimi məlumatlar üçün kanalımıza abunə olmağı unutmayın. Səidə Əli Qızıl Sultanova 1983-cü il mart ayının 9-unda Bakı şəhəri Nizami rayonunda anadan olmuşdur. 272 saylı orta məktəbdə 1989-2000-ci illər orta təhsilini almışdır. 2001-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Vokal Fakültəsinə daxil olub və 2006-cı ildə bakalavr dərəcəsi ilə təhsilini bitirmişdir. Səidə Sultanın ailəsi. Anası Svetlana Sultanova pedaqoqdur. Uşaq bağçası müdiri vəzifəsində çalışır. Atası Əli Sultanov isə fərdi sahibkar olmuşdur. Səidə Sultanın karyerası. İlk dəfə 2000-ci ildə Pöhrə müsabiqəsində, 2001-ci ildə isə Bakı Payızı müsabiqəsində iştirak etmişdir və hər iki müsabiqənin lauratıdır. İlk ifa etdiyi mahnısı, Popiri və bəstəsi Vasif Adgözəlovun olan Naznaz ifası olmuşdur. 2001-ci ildə ikisi bir boyda xalq mahnısı, 2008-ci ildə Sən idin, 2012-ci ildə Hərdən arada, 2013-cü ildə gecələr mahnılarını ifa edərək populyarlıq qazanmışdır. 2008-ci ildə ilk Bir İnci adlı solo albom buraxmışdır. 2001-2003-cü illər solo karyerasına başlamış, 2002-ci ildən 2006-cı ilə də bəstəkar Vaqif Gəraizadənin yaratdığı və bədii rəhbərlik etdiyi trio pop qrupunun vokal solisti olmuşdur. 2007-ci ildən hazırki günə dək solo fəaliyyət göstərməkdədir. 2015-ci ildə Space televiziyasında əsl şov verilişinin aparıcısı olmuşdur. Səidə Sultanın şəxsi həyatına gəldikdə isə evli olmayıb, sübaydır, evladı yoxdur.